Salam, hörmətli izləyicilər. Zəhmət olmasa bu videonu bəyənin, qoy hamı bilsin. Kimin pay torpağı və ya əkinçi torpağı varsa mütləq şəkildə 2027-ci ilin yanvar ayının 1-nə qədər özəlləşdirsin. Nəyə görə özəlləşdirmək lazımdır? Bu barədə mən hüquqşünas Zaur Seyidzadə məlumat verəcəm. Əgər kiməsə maraqlıdırsa videonun sonuna qədər izləsin. Hörmətli izləyicilər, əgər fərdi qaydada məsləhəti istəsəniz mənim telefon nömrəm videonun izahı yerində YouTube kanalına qeyd olunub. Bunun əlavə YouTube kanalı çatıb istənilən videonun üzərində var. Hörmətli izləyicilər, qeyd edin ki, YouTube kanalına abunə olan şəxslərin telefonla hüquq məsləhətinin verilməsi 10 manatdır. Buna əlavə bir məlumatı nəzərdə çatdırmaq istəyirəm. Məni izləyənlər bilir ki, mən əlilliyi olan şəxsəm, əlillik arabasındayam. Ramazan ayında son günlərində istəyən bir aksiya həyata keçirdim. Hər bir vətəndaşdan bir manat kampaniyası. Ona görə ki, vəsaiti yığıb yerə götürmək istəyir, əlilli dostlarımın əlişini satılması üçün və ya hüquqi yardım göstərilməsi üçün imkansız ailə güləşdi və ya pulsuz. Hörmətli izləyicilər. Və yəni keçən mövzuya. Ona görə özəlləşdirmək lazım ki, Sənəd Prezidenti 2 il təxirə sahib ki, kimin pay torpağı varsa, onlar subsidi versin. Əks halda 2027-ci ildən yanvar ayının 1-dən özəlləşməyən torpaqlara hörmətli izləyicilər subsidi verilməyəcək. Yəni dövlət pul verməyəcək, gücləşdi kredit verilməyəcək. Yəni problem olacaq. Bundan əlavə ola bilsin ki, sosial yardım alınmasının üçün də problem olsun. Ona görə tövsiyə edərəm ki, özəlləşdirin. İndi bununla bağlı ATV xəbəri verdiyi müsahibə, ekspertlərin verdiyi müsahibəni qulaq asaq bir yerdə və fikirlərimizi paylaşaq. Hörmətli izləyicilər, buyurun dinləyək. Evlərə olduğu kimi torpaq sahələrinə də çıxarış alınması vacibdir. Torpağın sənədsiz olması onun sahibini bir çox imkanlardan məhrum edir. Gələcəkdə belə torpaqda aparılan əkinlərə görə dövlət dəstəyi, yəni subsidiya da verilməyəcək. Bəs torpağa çıxarış almaq üçün hansı sənədlər lazımdır? Pay torpaqlarına necə çıxarış almaq olar? Bu zaman hər hansı bir rüsum tələb olunurmu? Təfərrüatları süjetdə. Onu da qeyd edin ki, hörmətli izləyicilər. Evlərlə bağlı torpağa sənəd almaq bir çətindir, amma pay torpağına, əkinçi torpağına xeyr. Amma orada yazılır ki, məqsəd əkinçilikdir. Buyurun qulaq asaq davam edək. Torpaqlar kənd təsərrüfatı və ya yaşayış təyinatda ola bilər. Hər iki halda vətəndaş ilkin sənədləri toplayıb çıxarış üçün təqdim etməlidir. Bu sırada ən aktual məsələlərdən biri üzərində ev tikilən torpaqlardır. Bu torpaqların bir çoxunu vətəndaşlar 2007-ci ilədək bələdiyyələrdən alıblar. Bununla bağlı ilkin sənəd daşınmaz əmlakın dövlət kadastri və reyestrinə təqdim olunmalıdır. 2007-ci ildən sonra isə bələdiyyələr torpaqları yalnız hərrac yolu ilə satdığından burada verilən sənəd fərqlidir. 2007-ci ildən hərracın nəticə. Hörmətli izləyicilər, diqqətlə qulaq asın. Bu, yəni evlər üçün verilən torpağa aiddir. Lərinə dair arayışı təqdim etməklə və həmin sonra da bələdiyyələr birbaşa elə vətəndaşına alqı-satqı yolu ilə həmin torpaq sahələrini vətəndaşlara verirlər və bu alqı-satqı ilə olunan torpaq sahələrində bir çoxu artıq çıxarışla təmin olunur. Qeyri-yaşayış məqsədli torpaqların da sənədləşdirilməsi üçün vətəndaşlar əllərində olan ilkin sənədləri təqdim etməlidirlər. Bura həm müstəqillik dönəmində, həm də Sovet dövründə verilmiş sənədlərə aiddir. Qeyri-yaşayış torpaqları içərisində pay torpaqlarını xüsusi qeyd etmək lazımdır. Əgər hər an Sovet dövrü dedikdə hörmətli izləyicilər, yəni sənədlərlə verilmiş torpaqları deyirlər. Nəzərə alın. Üzrü sənin telefonda problem var, hissə çəkəm. Buyurun qulaq asaq. Vətəndaşlarda keçmiş torpaq xəritə çəkmə komitəsinin dövlət islahat proqramı çərçivəsində vətəndaşlara verilən dövlət aktı kimi qeyd edilən sənədləri varsa, müvafiq olaraq onlar Dövlət Reyestr Xidmətinə və ya Asan Xidmət Mərkəzlərindəki Əmlak Məsələləri Dövlət Xidmətinin Reyestr Xidmətinə müraciət etməlidirlər və onların yenilənməsinə həyata keçirilməlidirlər. Xidmət tərəfindən səyyar, bilirsiniz, rayonlarda
nəzərlərlə bu iş həyata keçirilir. Prezident İlham Əliyevin torpaq münasibətlərinin tənzimlənməsi ilə bağlı bəzi məsələlər haqqında 2021-ci ildə imzaladığı fərmana uyğun olaraq indiyə qədər pay torpaqlarının sahibi olan 58024 ailəyə dövlət vəsaiti hesabına, yəni heç bir rüsum ödəmədən çıxarış verilib. 384760 dövlət aktı isə çıxarışla əvəz edilib. Ekspertlər vətəndaşlara tövsiyə edirlər ki, gələcəkdə problem yaşamamaq üçün pay torpaqlarını sənədləşdirsinlər. Bu gələcəkdə onları həmin torpaq sahələrini girov qoymaqda, bağışlamaqda, satmaqda çox vacibdir. Subsidiyaların verilməsi ilə bağlı məsələyə də gəldikdə isə ilk növbədə kəndlidən torpağın sənədi tələb olunur ki, bu da vacib olan həmin o elektron qaydada hazırlanan və həmin vətəndaşa verilən çıxarışdır. Qeyd edək ki, qanuna əsasən yalnız çıxarışı olan əkin sahələrinə görə subsidiya verilməlidir. Amma prezidentin fərmanı ilə bu tələb daha 2 il təxirə salınıb. Başqa sözlə, vətəndaşlara möhlət verilib. 2027-ci il yanvarın 1-dən sonra isə çıxarışsız pay torpaqlarında aparılmış əkinlərə görə subsidiya verilməyəcək. Əziz Əzizov, Şəkərnaz Şahəliyeva, Vəfa Şəhlai, İqtisadi Zona. Hörmətli icazə, dediyim kimi bu fərdi yaşayış torpaqlarına aiddir. Yəni onları özəlləşdirmək var. Ətraflı məlumatsız mənə əgər saxib bəsəz telefonuma videonun izahı yenə qeyd olunub. Eyni zamanda YouTube kanalının YouTube bölməsində var. Diqqətinizə görə sağ ol. Sağ ol.